Anneciğim. Günaydın. Anneciğim, Meyman amcaya geldik mi? Yok, gelmedik. Hele gidiyoruz. Günaydın herkese. Güzel bir hafta sonu diliyorum size. Günaydın herkese. Günaydın herkese. Günaydın herkese. Sizi seviyoruz. Sen kimsin? Sen kimsin Arda? Ha? Arda. Arda Aslan Baltacı. Polis olmasın. Ancak polis olmak istiyor benim oğullarım. Güzel bir hafta sonunuz olsun. Sağlıklı, huzurlu, hoşbeğt, mutlu. Değil mi Baltacı? Deməli bugün qərara gəlmişəm ki, bütün yeməkləri özüm hazırlayım. Evdəyəm. Və plov hazırlayacağım. Qazmaqları indidən göstərim sizə. Yəni bugün Doğuş bəyə yeməyi özüm hazırlayıram. Ona görə də başlayaq. Belə gözəl-gözəl qazmaqlar. Sonra birini belənçi. Ay, qazmaqlarımız çox olub. Çox gözəl yeməklər bişirmişəm Doğuş bəyə. İnşallah bəyənəcək. Ay, yox. Uşaqlar. Maria. Yəni uşaq. Deməli, bax bu şəkildə qoyduq, gördünüz? Yəni, indi mən bunu qoyacam. Yəni, buraya, qazın üstünə. Biraz, deməli, bu şəkildə olacaqdır. Yəni, bilmirəm, Doğuş bəy bəyənəcək, bəyənməyəcək. Doğuş bəy. Görürsən, bəyənəcək. Özümü öldürürəm. Özümü öldürürəm. Hayatı bunlar ne incikler, boncuklar koymuşsun yine. İndi bilmirəm, yemeği beğenecek, beğenmeyecek. Bütün burhayla yemek pişiririk. İnşallah ki benim yemeklerimi beğenecek. Yemek yanacak. Hemelik. O benim pilavım üstünde onlardan olmasın. Ben ondan niye yemeyeyim. Olmasın? Yok, düz sade pilav istiyorum. Bakın görün ne yapmışam. Kötü mü? Ben şimdi öyle, hele devam edir. Ben öyle pilav istemiyorum. Doğuş Bey diyor ki ben bu plovdan istemiyorum. Ama bakın görün ne güzel plovdu. Ben de böyle yağ da tökürem. Bakın yağını çok tökmeyeceğim. Ama yağ, benim anam hemşe deyirdi ki plovun yağı çok olsa daha dadlı olar. Yani böyle Doğuş Bey beğenmir ama ben yazık neyim? Elimden geleni eliyorum. Bugün yemeği özüm pişirmeliyim. Biraz ben belençi çok az sarı kökten. Şimdi koydum plovu. Əslində bugün Şahdağa gedəcəydik, amma deyirik ki, uşaqları çox çölə çıxartmayaq, toplum olan yerdə çox olmayaq, virus filan və gəldik bağda, uşaqlarla bir gün keçirirəm, yemək pişmişəm. Plovu dəmə qoymuşam. İndi də çıxıb çöldə uşaqlarla oynayıram. Nə orada? Yəni belə. Siz də özünüzə yaxşı baxın. İmmunitetiniz güclü olsun. Əllərinizi tez-tez yuyun. Bax beləcə özümüzü qorumalıyıq. Toplum olan yerlərdən. Biraz çox olmayın. Görün mənim Doğuş bəy bugün yeməklər bişirmişəm. Bəyənəcək. Dostlar, bu da mənim plovum. Hazır oldu. İndi görək, Doğuş bəy bəyənəcək mi? Bilmirəm, qazmaqlar möhtəşəm çıxıb. Bəri başdan deyim. Çox gözəl.